Əziz 8-cilər, coğrafiya dərsində hər birinizi xoş gördüm. Ümid edirəm ki, dərslərinizi diqqətlə oxuyur, dərslərinizdən geri qalmırsınız. Bugün sizinlə biosfer bölməsinin bitki və heyvanların yaşayış mühiti və müxtəlifliyi haqqında öyrənəcək. Əvvəlcə gəlin, bizə verilən bu şəkillərə nəzər yetirək. Belə ki, dünyanın müxtəlif yerlərində heyvanat aləmi fərqlidir. Dünyanın bir hissəsində pinqvin, digər yerində fillər, dəvələr, eləcə də ayılar məskunlaşıb və bu müxtəliflik özünü ayrı-ayrı regionlarda göstərir. Qütb ətrafı ərazilərdə, qütb ayısı, pinqvin, səhra və yarım səhralarda dəvələr, tayqa meşə zonasında ayılar, savanna və ekvatorial meşələrdə fillər, zürafələr və s. heyvanlar məskunlaşmışdır. Eləcə də belə bir müxtəlifliyi biz bitkilər aləmində də görə bilərik. Dünyanın ayrı-ayrı hissələrində, ayrı-ayrı regionlarında müxtəlif cins və növ bitki aləmi formalaşmışdır. Belə ki, səhra və yarım səhralarda kaktus, quraqlığa davamlı bitkilər, qütb ətrafı ərazilərdə mamır və şibyələr, meşələrdə müxtəlif növ ağac növləri, eləcə də savanna ərazilərində alçaq boylu ağaclara, ot bitkilərinə rast gəlinir. Heyvanat aləminin, eləcə də bitkilər aləminin bu müxtəlifliyi özünü nədə göstərir? Nəyə görə yer kürəsində eyni bitki və heyvanat aləmi yox, müxtəlif şəkildə bitki və heyvanat aləmi formalaşır? Bugünkü dərsimizdə biz bu müxtəlifliyin səbəblərini öyrənəcəyik. Bitki və heyvanat aləminin müxtəlif olmasının səbəbləri ilk növbədə yer kürəsində istilik və rütubətin qeyri-bərabər paylanmasıdır. Bilirik ki, yer kürə formasındadır və günəşdən istiliyini və işığı eyni dərəcədə almır və yer səthində müxtəlif istilik, iqlim və rütubət qurşaqları yaranır. Belə ki, ekvatorial ərazilərdə il boyu rütubətli hava, tropik ərazilərdə isti və quru hava, mülayimdə fəsli dəyişkənlik, qütb ətrafı ərazilərdə isə soyuq iqlim müşahidə olunur. Bu iqlim tiplərinin müxtəlif olması bitki və heyvanat aləminin də müxtəlifliyinə səbəb olur. İndi isə gəlin, yer səthində olan bitki və heyvanat aləminin müxtəlifliyini nəzər yetirək. Ekvatorial meşələr. Ekvatorial meşələr ekvator xətti boyunca olan ərazilərdə yayılmışdır. Burada havanın temperaturu 25-28 dərəcə arasında, yağıntının miqdarı isə 2000-3000 mm arasında dəyişir. Ekvatorial ərazilərdə il boyu hava yağıntılı olur və bu isti və yağıntılı iqlim şəraiti ekvatorial ərazilərdə zəngin bitki və heyvanat aləminin olmasına səbəb olur. Ekvatorial meşələrdə havanın il boyu isti, rütubətli olması, il boyu qalxan havanın müşahidə olunması burada yağıntının çox olmasına səbəb olur və il ərzində bitki və heyvanat aləminin zənginliyini yaradır. Ekvatorial meşələrə ekvator xətti boyu ərazilərdə rast gəlinir. Bura Amazon meşələri, Kongo ətrafında olan ekvatorial meşələr və İndoneziya adalarında olan rütubətli ekvatorial meşələr aid edilir. Rütubətli ekvatorial meşələr selvas adlanır, hansı ki, ekvator boyu ərazilərdə müşahidə olunur. Subekvatorial enliklərin savanna və seyrək meşələri. Yadınıza salaq ki, subekvatorial enliklər ekvatorial və tropik arasında yerləşir. Yayını ekvatordan, qışını tropik enliklərdən alır. Odur ki, yayda rütubətli, qışda isə isti və quru olur. Subekvatorial enliklərdə savannalar və seyrək meşələr formalaşır. Yay ayında isti və rütubətin miqdarı çox olduğundan, yəni yayda ekvatorial hava kütlələri hakim olduğundan rütubət artır, bitki və heyvanat aləmi canlanır. Qış aylarında isə tropik enliklərdən gələn hava kütlələri subekvatorial enliklərdə havanı isti və quraq edir. Bu da bitki və heyvanat aləminin zəifləməsinə səbəb olur. Və bununla əlaqədar olaraq heyvanların miqrasiyası baş verir.
heyvanların miqrasiyası dedikdə, heyvanların bir yerdən digər yerə köç etməsi nəzərdə tutulur. Belə ki, savanna ərazilərində isti və quraq dövrdə heyvanlar aləmi daha rütubətli ərazilərə köç edirlər və bu da təbiətdə heyvanların miqrasiyası kimi nəzərə çarpır. Bu turistlərin olduqca diqqətini cəlb eləyir və geniş şəkildə heyvanların miqrasiyasını izləmək üçün turizm agentlikləri yaradılır. Biz bu miqrasiyanı quşların köç etməsində də görə bilərik. Onlar mövsümlə əlaqədar olaraq bir yerdən digər yerə köç edirlər və özlərinə uyğun şəraitdə yaşayırlar. Növbəti biomüxtəlifliyi biz səhra və yarımsəhralarda görə bilərik. Səhra və yarımsəhralarda il boyu havanın temperaturu yüksək olur, enən hava müşahidə olunur, yağıntının miqdarı az olur və rütubətlənmə əmsalı vahiddən kiçik olur. Bu da ərazinin isti və quru olması deməkdir. Səhra və yarımsəhralarda havanın temperaturunun isti və quru olması nəticəsində bitki və heyvanat aləmi olduqca kasad olur və ərazidə uçsuz bucaqsız qumluqlar müşahidə olunur. Səhra və yarım səhralarda dəvələri misal çəkə bilərik ki, hansı ki bunlar quraqlığa davamlı heyvanlardır və onlar susuzluğa dözümlüdürlər və səhra ərazisində formalaşırlar. Səhra bitkilərinə isə kaktusu misal çəkə bilərik ki, hansı ki onlar öz su, qidalarını kökləri vasitəsilə alırlar və quraqlığa davamlı bitkilərdir. Dünyanın geniş səhralarına Afrikada Böyük Səhra, Kalahari, Namibiya, eləcə də Cənubi Amerikada ən quraq səhra olan Atakama səhrası, Avstraliyada Böyük Viktoriya səhrası, Böyük Qumlu səhra, eləcə də Ərəbistan yarımadasında Rubəlxali səhralarını misal çəkə bilərik. Səhralarda daim bitki və heyvanatı aləmi zəif inkişaf edir və oranın iqliminə uyğunlaşmışdır. Qum səhraları ilə yanaşı, yer kürəsində buz səhralarına da rast gəlirik. Buz səhraları dedikdə, üzəri tamamilə buzlarla örtülü olan ərazilər nəzərdə tutulur. Bu ərazilərə Antarktida materikində olan böyük bir hissələr, eləcə də Şimal Buzlu Okeanının donan adaları, Qrenlandiya adası və digər adaları misal çəkə bilərik. Buz səhralarında da bitki və heyvanat aləmi kasaddır, çünki buz səhraları Arktik və Antarktik iqlimdə formalaşır. Bu iqlim il boyu sərt soyuq olması ilə səciyyələnir. Burada olan sərt soyuq, temperaturun aşağı olması, isti və rütubətin az miqdarda olması bitki və heyvanat aləminin zəif inkişafına səbəb olur. Belə ki, günəş şüaları qütb ətrafı ərazilərə kiçik bucaq altında düşür və səthi az isidir. Bunun nəticəsində də buz səhraları yaranır ki, burada bitki və heyvanat aləminə demək olar ki, məhrumdur. Cənub qütbü ətrafında Antarktidada pinqvinlər, şimal qütbü ətrafında isə ağ ayılar məskunlaşmışdı. Bitkilər aləmi isə olduqca kasaddı. Yay aylarında qismən buzlardan əriyərək mamır və şibyələrin yaranmasına səbəb olur. Mamır və şibyələr qütb əraziləri üçün xarakterik bitkilərdir. İndi isə gəlin, mülayim enliklərin meşə zonasına nəzər yetirək. Mülayim enliklər əsasən, Şimali Amerika və Avrasiyanın orta enliklərini əhatə edir. Mülayim enliklərin meşələrinə enli yarpaqlı, qarışıq və iynə yarpaqlı meşələr aid edilir. Belə ki, rütubətin çox olduğu hissələrdə enli yarpaqlı ağaclar formalaşır ki, enli yarpaqlı ağaclar xəzan verir, yarpağının rəngini dəyişir və zəngin bitki və heyvanat aləminin yaranmasına səbəb olur. Enli yarpaqlı meşələrdə əsasən palıd, fıstıq, vələs ağacları, hansı ki bunlar yarpağının rəngini dəyişə bilir. Heyvanat aləmi də olduqca zəngin formalaşır, hansı ki burada canavarlar, tülkülər, ayılar və digər heyvanlara rast gəlmək mümkündür. Enli yarpaqlı meşələr qismən qarışıq meşələrə çevrilir, hansı ki qarışıq meşələrdə həm enli yarpaqlı, həm də iynə yarpaqlı meşələrə rast gəlinir və
Şimali Amerika və Avrasiyadan materikin mərkəzinə doğru getdikcə kontinentallıq artır. Kontinentallıq dedikdə sərt iqlim nəzərdə tutulur, hansı ki sərt iqlim formalaşır, okeanlardan uzaqlaşırıq və sərt iqlimin formalaşması mülayim enliklərdə tayqa meşələrinin formalaşmasına səbəb olur. Tayqa meşələri iynə yarpaqlı meşələrdir. Onlar xəzan vermir, yarpağının rəngini dəyişmir və bu şəkildə olan meşələr qrupunu yaradır. Tayqa meşələrinə Şimali Amerikada və Avrasiyada rast gəlinir. Mülayim enliklərin yayılmış təbii zonalarından biri də çöl və meşə çöllərdir. Çöllər və meşə çöllər mülayim enliklərdə geniş sahələri əhatə etməklə burada əkinçiliyin, taxılçılığın formalaşmasına səbəb olur. Çünki çöllərdə qara torpaqlar formalaşır, isti və rütubət burada əkinçiliyi, kənd təsərrüfatının inkişaf etməsinə səbəb olur. Belə ki, Rusiyada steplər, Şimali Amerikada prerilər, Cənubi Amerikada pampa deyən çöl formalaşaraq, burada geniş şəkildə təsərrüfatın yaranmasına səbəb olur. Siz bunu verilən şəkillərdə də görə bilərsiniz. Əziz 8-cilər, bütün dediklərimi ümumiləşdirsək, belə bir nəticəyə gələrik ki, yer səthində bitki və heyvanat aləmi müxtəlifdir. Bu müxtəlifliyə səbəb isə yer səthinin günəşdən istiliyinin və rütubətin qeyri-bərabər almasıdır. Dərsin sonunda verilən tapşırıqlara da əməl etməklə, biliklərinizi daha da genişləndirə bilərsiniz. Evdə qalsaz da təhsildən geri qalmayın. Özünüzü koronavirustan qoruyun, gigiyenik qaydalara əməl edin, özünüzə yaxşı baxın. Sağ olun.